Baxırıq 41-ci suala. Moduldur. Biz bilirik ki, modulda müsbət olanda olduğu kimi çıxır, mənfi olanda işarə dəyişir çıxır. Aralıq veribdir mənfi 3-dən, mənfi 1-dən 3-ə kimi. Mənfi 1-dən 2-yə kimi aralıqdan yerinə qiymətlər yazanda mənfi eləyir. Sonra 2-dən 3-ə kimi aralıqdan qiymətlər yazanda müsbət eləyir. 2-ni saymasan da olar da 0 eləyir. Yəni orada dəyişsən də olar, dəyişməsən də ona görə 2-ni özünə yazırıq səhvətləri. Yaxşı. Bu arada müsbət elədiyinə görə özü çıxır. Yəni özü olduğu kimi. Tutardı. İndi artıq gedib inteqralına danışa bilərik. Amma bir dənə də buranı sadələşdirək sonra gedib. Deməli oldu integral mənfi 1-dən 2-yə. Olar 2 çıxaq x. Üstə gələk integral yenə 2-dən 3-ə. X çıxaq 2. Tutardı. Getdik inteqralını hesablamağa. 2-nin inteqralı olar 2x. X-in inteqralı olar x kvadratı bölünsün 2. Bu dəfə mənfi 1-dən 2-yə yazarıq. Üstə gələk. Deməli, yenə olacaqdır x. X-in inteqralı kamil. X kvadratı bölünsün 2. Çarp. 2-nin törəmə, daha doğrusu inteqralı 2x. Bu dəfə işarəmiz 2-dən 3-ə qədər olar, düzdürmü? Yaxşı. Davam eləsək yerinə qoysaq, başa düşən var. 2-nin inteqralı 2x. X-in inteqralı x kvadratı bölünsün 2, x kvadratı bölünsün 2, 2x. Amma bu rəqəmlərimiz fərqli-fərqlidir. Yuxarıdakı ça aşağıdakı olduğuna görə, Newton Leibnizə görə birinci yuxarıdakını yazırıq. Yuxarıdakı eləyir 2, 2-ni 2-yə vurduq elədi 4, çarp. 2-nin kvadratı 4, 4-ü 2-yə bölmüşük 2. Çarp. Yerinə bir dəfə də mənfi 1 yazırıq. Mənfi 1 yazanda olar mənfi 2. Çarp x kvadratın yerinə mənfi 1 yazdıq deyə elədi 1 bölünsün 2. Üstə gələk. Yenə yuxarıdakı ça aşağıdakı olacaqdır. Buna tətbiq eləyirik. Bir dəfə 3 yazsam olar 9 bölü 2 çarp 6 çarp. Aşağıdakını yazsaq 2-nin kvadratı bölünsün 2 Gülay. Eləyər 2. Burada 2 yazanda olar 4. Düz değil mi? 4-ü 2-yə böldük. Bərabər. Deməli, burada var 4 çarp 2 eləyər 2 çarp. Toplayıb qarşısına mənfi yazsam, o mənfi bu mənfi ilə olar müsbət. Olar 2,5. Üstə gələk. 4,5-dən 6 çıxsaq qalar mənfi 1,5. Çıxaq. Çıxanda eləyər mənfi 2, olar müsbət 2. 2 ilə 2 eləsə 4. 2,5-dən də çıxsaq 1,5-i qalar 1. Ümumi cavabımız olar 5, variant olar Y bəndi. Deməli, inteqralda mənfi elədiyi aralıqda işarəni dəyişdim, çıxardım. Müsbət elədiyi aralıqda olduğu kimi qaldı. Yerinə yazdıq, qurtardıq.